Cəlavad rayon Vaqif küçəsinin sakinə Həsənov müdəlli Murtuz oğlu problem azəri qazladı. Vətəndaş iddia edir ki, onun qaz xətti qanunsuz kəsilib. 91-ci ildə yaşadığım ünvanə təbii qaz çəkdirmişdim. Ölkəmizin vəziyyəti ilə əlaqədar qaz kəsildi. 2012-ci ildə qaz xətti yenidən bərpa olundu və köhnə abonentlərin hər biri bu xəttə qoşuldu. Bizim evdən başqa bütün ünvanlar qazla təmin olundu. Heç bir yermarağlanmır, şikayətmə baxılmır. Suallarım isə cavabsız qalır deyə vətəndaş etiraz edir. Ümid edir ki, aidiyyət qurumlar vətəndaşın problemini tezliklə həll edəcəklər. Çünki 21-ci əsrdə neft-qaz ölkəsinin vətəndaşının təbii qazsız qalması heç də rəvaad deyil. Bəlim görürsüz xəttim var. Xətt var. Sadəcə olaram mən abonent olmuşam da anamın adı qalıb qız. Biz 2012-də xətt dəyişildi, yeraltı idi, yerin üstünə çıxdı. Ab o bu abonentlərin hamısı qoşuldu, bizi qoşmamalar. Görürsüz. Xəttim görürsüz burada quru çıxarır. Burada məni qoyub bu çıxada qaz orda, bu o maşının yanında qaz xətti var. Oradan bura çəkməyə indi bu turbanı satdılar yerlərində olsa belə bir şey oldu.